Salam, Tofiq Əbdürrəhimoğlu Hüseynov, Azərbaycan teatr və kino aktyoru, Azərbaycan Respublikasının əməkdar artisti. Tofiq Hüseynov 1949-cu il iyun 24-də Bakı şəhərində anadan olmuşdur. 1971-ci ildə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun dram və kino aktyoru fakültəsini bitirmişdir. O, bir çox teatrların səhnəsində çalışmış, müxtəlif səbkili obrazlar yaratmışdır. Bunlardan Üzeyir Hacıbəyovun O Olmasın Bu Olsun'da, Rıza bəy, Aşurovun Bu Meydan Bu Şeytanda, Əzrail, Anarın Adamın Adamında, Mərd Mazarov, Qara Vəllisində, Bangladeş və Əhməd Əhmədov, Cəlil Məmməkuzən Danabaş Kəndinin Məktəbində Hacı Namazalı, Mütəllimovun Cücələrində Tülkü, sonra kino aləmində O Dünyadan Salamda, Əli bəy, Marşda Komandir, Dəvətnamədə Briqadır, televiziya tamaşalarında isə Metrampajda, İkamayev, Şikafda Adamda, Ər və başqa obrazları buna misaldır. Tofiq Hüseynov 2001-ci ildə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında çalışır. Öncü Sənət Ocağının repertuarındakı müxtəlif janrlı tamaşalarda uğurlu rollar oynayıb. Onlardan komissiyonçu, Knyaz Orbileni, Oqtay, Hacı Kərim kimi obrazlar ona tamaşaçı rəğbəti və məhəbbəti gətirmişdir. Tofiq Hüseynov 5 iyul 2020-ci ildə Bakıda öz yaşadığı evdə xərçəng xəstəliyindən vəfat etmişdir.